Videoya keçməzdən Əbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. 3 avqust 2022-ci il tarixində Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri 10 noyabr 2020-ci il tarixli bəyanatın müddəalarını kobud surətdə pozaraq Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat əməli törədib. Nəticədə Azərbaycan əsgəri Kazımov ana Rüstəm oğlu şəhid olub. Yeni Sabah az xəbər verir ki, bu barədə Azərbaycan ombudsmanı müraciət ünvanlayıb. Bildirilir ki, bununla yanaşı qeyri-qanuni erməni silahlı dəstələri Kəlbəcərbə, Laçın rayonlarının ərazisini əhatə edən dağ silsiləsində yerləşən yüksəklikləri ələ keçirməyə və orada yeni döyüş mövqelərini qurmağa cəhd göstərib. 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın imzalandığı vaxtdan bugünədək Ermənistan davamlı olaraq terror təxribat əməlləri törədərək günahsız insanların həyatlarını itirməsini, münaqişənin yenidən alovlanmasına səbəb olurlar. İnsan hüquqlarının müdafiəsi sayəsində fəaliyyət göstərən beynəlxalq təşkilatlara müraciət edərək, günahsız insanların həlak olması ilə nəticələnən və regionda sülhün təmininə ciddi təhdid olan Ermənistanın davamlı terror təxribat əməllərini pisləyir. Bu kimi cinayətkar əməllərə son qoyulması, beynəlxalq hüquqdan irəli gələn öhdəlikləri yerinə yetirməsi üçün Ermənistana hüquqi təsir tədbirləri göstərməyə dəvət edirik. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.